Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz vasitədir. Balzam mənim ixtiram əsasında hazırlanmışdır. Saç dibində olan qaşınmanı götürür, sızanaqların, səpqilərin qarşısını alır, həmçinin də yeni tüklərin əmələ gəlməsində çox mühüm rolu vardır. Balzam uyğunluq və gigiyenik sertifikat əsasında hazırlanmışdır. Nərgiz balzamı ilə saç tökülməyə son. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Bağrına od salan igidlər. Bayramınız mübarək olsun, əziz və hörmətli televiziya tamaşaçıları. Bugün doğrudan da şərəfli bir gündür. Bugün Azərbaycan Respublikası Silahlı Qüvvələrinin quruculuq günüdür. Bəli, bugün əgər Qafqazda və yaxud da MDB ölkələr arasında baxsaq, Azərbaycan Silahlı Qüvvələri doğrudan da birincilər sırasındadır. Biz ordu quruculuğuna dünən başlamamışıq. Ordu quruculuğuna biz hələ ötən əsrdən başlamışıq. Əgər 26 iyul tarixinə nəzər yetirsək, yəqin ki, biz 1918-ci il tarixinin, o şərəfli tariximizi səhifələməliyik. Məhz həmin illərdə milli ordu yaradıldı. General Səməd bəy Mehmandarov, general-leytinant Əliağa Şıxlinski tərəfindən yaradılan milli ordumuz qısa bir müddətdə Nur Paşanın başçılığı ilə Bakıya, Azərbaycana kömək məqsədi ilə gələn Qafqaz İslam ordusu ilə bərabər Bakını işğaldan, məhz erməni bolşevik işğalından azad etdilər. Daha sonrakı illərdə, Sovet dönəmində məhz ümummilli liderimiz Heydər Əliyevin səyi nəticəsində Azərbaycanda hərbi kadrların hazırlanması üçün Naxçıvanski adına hərbi məktəb yaradıldı. Məhz bugün ordumuzda olan yüksək rütbəlilər bu məktəbin şagirdləri olublar, bu məktəbdən yetişiblər. Və müstəqillik illərimizdə də dediyimiz kimi Azərbaycan Silahlı Qüvvələri bugün belə deyək də, əgər səmimi söyləsək, bunu hər zaman qürurla söyləyə bilərik. Qırıcı, bombardımancı təyyarəçilər arasında rəqiblə mübarizədə Azərbaycan təyyarəçiləri hər zaman öndə olublar. Bunu biz demirik, bunu digər ölkələr deyir. Ordumuzla hər zaman fəxr edirik. Sərhədlərimizdə dayanıb bizi qoruyan, vətənimizi, dövlətimizin sərhədlərini qoruyan hər bir əskərimiz bizim üçün fəxarət yerimizdir. Bugün sizin bayramınızdır, deməli ki, bizim bayramımızdır. Hər birinizi təbrik edirik. Yaşasın Azərbaycan ordusu! Əziz tamaşaçılarımız, bugün studiyamızda dəyərli qonaqlarımız var. Bugün bizim bir fəxri qonağımız var. Mən o insanı məmnuniyyətlə və fəxrlə sizlərə təqdim etmək istəyirəm. Simax Şeyda, bu insanın adı gələndə doğrudan da böyük azərbaycançılıqdan danışmaq olar. Simax müəllim 80 yaşlı Azərbaycan şairidir, amma
Yahudi əsillidir. Yahudi əsilli olmasına baxmayaraq o əsl Azərbaycanlıdır. Uzun illər Almaniyada yaşayan, Avropada yaşayan, belə deyək, Azərbaycan ədəbiyyatı antologiyasını yaradan bir şair Avropada əyləşib, amma Azərbaycan dilini, Azərbaycan ədəbiyyatını təmsil edir. Simaq bəy, bugün özü də bax belə bir gözəl gündə proqramımıza qonaq gəldiyiniz üçün təşəkkürümü bildirirəm. Vətənə, Azərbaycana xoş gəlmisiniz. Mən xanım müəlliməni salamlamaq istəyirəm. Xanım Bağırlı bizim dəyərli jurnalistimizdir. Xoş gəlmisiniz proqramımıza. Bizim sevimli aparıcımız, Lider Televiziyasının aparıcısı, jurnalist həmkarım olan Fəxriyə xanımı salamlamaq istəyirəm. Fəxriyə xanım, xoş gördük sizi. Hər zaman çıxış yolunun yanında olan bizim sevimli müğənnimiz Dəniz xanımı salamlamaq istəyirəm. Sizin də bayramınız mübarək olsun. Fərid bəy, sizi salamlamaq istəyirəm. Afprint Consulting şirkətinin rəhbəridir Fərid bəy, xoş gəlmisiniz. Və Hüquq Müdafiə Bürosunun direktoru, həmçinin Çıxış Yolu proqramının daimi ekspertlərindən olan Elçin müəllim Quliyevi salamlamaq istəyirəm. Elçin müəllim, xoş gəlmisiniz. Hər birinizin bayramı mübarək olsun və ən əsası bizim auditoriyamızda əyləşənlər, mən sizin bayramınızı təbrik edirəm. Günlü xanım, sizi şəxsən təbrik edirəm, çünki sizin bugün əyninizdə də mən formanı görürəm, hərbi formanı görürəm. Siz də müharibə veteranısınız, Qarabağ döyüşlərində iştirak etmişsiniz. Təbrik edirəm, bayramınızı təbrik edirəm. Və mənim əzizlərim, qonaqlarımız gəlməkdə davam edir. Respublikamızın əməkdar artisti Cavanşir müəllim bugün bizim proqramımızın qonağıdır. Xoş gəlmişsiniz Cavanşir müəllim, buyurun əyləşin. Xoş gəlmişsiniz Cavanşir müəllim, keçin əyləşin. Nə gözəl gündür, bugün hər kəs bir-birinin bayramını təbrik edir. Bugün həm də Ramazan bayramıdır, müqəddəs Ramazan bayramıdır. Belə, əziz tamaşaçılarımız, proqram boyunca siz bizi, biz də sizi təbrik edəcəyik. Bax, bu günümüz belə keçsin, tək ki, bütün günlərimiz belə keçsin. Amma elə gəlin, proqram başlayar-başlamaz bir musiqi ilə salamlayaq tamaşaçılarımızı. Olarmı? Aha, verin.
Təşəkkür. Sağ olun xanım müəllimə, təşəkkür edirəm. Deyir hədiyyənin böyük kiçik olmaz. Səndə olan diqqət bizə qarşı çox sağ ol. Sizə dərin təşəkkür edirəm. Təşəkkürümü bildirirəm məndə. Və bizim bir qonağımız da var. Özü də əziz qonağımız var. Respublika ən əməkdar artisti, bizim sevilən sənətkarımız Firuzə xanım gəlib bayram günü proqramımıza. Xoş gəlmişsiniz Firuzə xanım. Firuzə xanımı bir ürəkdən alqışlayaq. Axşamınız xeyir Firuzə xanım. Buyurun, əyləşin. Xoş gəlmisiniz. Xoş gəlmisiniz Firuzə xanım sizdə. Mikrofonu götürün, zəhmət olmasa. Bilirəm ki, bugün mənim dəyərli qonaqlarımın hər birinin təbrikləri olacaq. Ona görə buyurun, mənim əzizlərim. Əvvəla, mən bütün müsəlman dünyasını təbrik edirəm. Bugün dünəndən başlamışıq Ramazan bayramı. Əslində, ilə Ramazan gələndə deyirik ki, Ramazanımız mübarək olsun. Təbrik edirəm və çox sevindim, bura gəldim. Fəxri xanım da buradadır. Ay Allah! Ham burada mən mənəvi qızımdır, özüm saxlamışam onu. Doğrudan deyirsiniz. Aha, mən bilmirdim. Rəhmətli rəfiqəmin qızıdır. Hələ həm də mənim qızımdır, canımdır. Hə, bax mən bunu bilmirdim. Hamını salamlayıram və xanım bacımızı da bir daha təbrik edirəm. Onun ad günündə iştirak eləyə bilmədim, çünki Lənkəranda idim. Və qonaqlarımız əlbəttə Cavanşir müəllimi, mənim dostum, dayağım demək olar ki, sənət dostum. Hər kəsi və Dəniz xanımı da, gənc müəllimimizdir, çox sevdiyim xanımlardan biridir. Hər gününüz var, belə xeyirli çıxış, belə çıxışlarımız belə, bilirsiniz necə olsun, belə axarlı, ağ yolda, gözəl, heç kimin qəlbinə toxunmadan, hamı ilə can deyə salam verək, birbirimizi çox sevək. Doğrudur, Firuzə xanım. Ən gözəl şey həyatda odur ki, bir-birinə can deyib can eşidəsəm. Düzdə, əziz tamaşaçılarımız, bizim proqramımız, çıxış yolu proqramı elə bir səmtdə istiqamət götürüb ki, bura gələn insanların əksəriyyəti bir-birinə can deyib can eşitmirlər. Düzdə, İlçin müəllim. Hə, onların bir-birinə can deməsi üçün, hə, Nərmən dayı, biz burada nə əzab əziyyətlərdən keçirik ki, azacıq da olsa birinin sözü birinin boğazından keçsin. Amma dediyim kimi, bu Ramazan günlərində, bu müqəddəs bayram günlərində lazımdır ki, bir-birinin sözünü uda biləsəm. Deyir, bir söz var, deyir ki, min acını udarlar bir şirinin xatirinə. Bax, o şirini tapıb onun xatirinə udmaq lazımdır. Buyurun, mənim əzizlərim, təbriklərinizi eşidək. Bugünkü gün başda Ali Baş Komandanımız olmaqla bütün hərbiçilərimizi, bütün əskərlərimizi və o cümlədən əskər valideynlərini təbrik edirəm bugünkü gün münasibəti ilə. Allah ordumuzu daima möhkəm etsin, amin. Allah ordumuzu daima qorusun, nəzərin üzərlərindən çəkməsin, Allah balalarımızı qorusun və bugünkü gün ən gözəl bayramlar qarışıb bir-birinə Nurana xanım. Bəli. Bugün də həm də müqəddəs Ramazan bayramımızdır və bugün bütün müsəlman dünyasını, o cümlədən başda Azərbaycan xalqı olmaqla, bütün müsəlmanları bayram münasibətlə təbrik edirəm. Allah gələn ildə bizə nəsib eləsin, bu orucluğu tutaq. Oruc namazlarımız qəbul olsun. Təbrik edirəm bütün xalqımı. Təşəkkür. Sağ olun. Təşəkkür. Buyurun, Cavanşir müəllim. Buyurun. Həmin fikirlərdir, həmin təbriklərdir. Azərbaycanı sevən millətlər, Azərbaycanı sevən dövlətlər və müsəlman dünyasını sevən insanlara hamısına deyirəm ki, elə bizi sevənlər də bizə bərabərdir. Onlar da bayram eləyə bilərlər. Bir də ki, belə bir bayramda bizim böyük ordumuz var. Biz onunla fəxr edirik. Bilirsiniz, o ölkənin ki, ordusu zəifdir, o həmişə təhlükə altında yaşayır. Ancaq Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Allah onun ruhunu şad eləsin. Amin. Və Ali Baş Komandanımıza
Allahdan onu arzulayıram ki, onu xata bəladan onu xilas eləsin. Bəli, bilirsiniz, adam bir ailəni, bir tayfanı saxlaya bilmir. Özü də indiki zamanada hər şey hər həftə, hər ay dəyişir. Ancaq o Azərbaycandır ki, bütün uzaq regionlarla çıxırsan, səfərə görürsən ki, maşallah, nələr görülüb, yollar, hər cür şərait yaradılıbdır. Bunu, bu, Allah elə, bu əmrəmanlığı bizim əmrəmizdən almasın, doğrudur. Nurana xanım, bunlar asan əmələ gəlmir. Valla, elə insanlar var ki, ayaqların altını görmürlər. Yəni, bunlar çətin başa gələn işlərdir. Bayaq dediyim ki, bir ailəni saxlamaq çətindir. Sizin verilişdə mən dəfələrlə çıxış eləmişəm. Nələr eşidirik, nələr görürük. Bəli. Ancaq bu böyükdə devləti idarə eləmək çox çətin məsələdir. Təşəkkür özdəki, edəm sözlərinizə görə. Özdəki devlətlər içərisində sayılıb seçilən, birinciliyi əldən verməyən devlət olmaq indi çox çətin məsələdir. Allah can sağlığı versin. Bayramınız mübarək olsun. Reklamlara ayrılırıq, əziz tamaşaçılarımız. Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. İnsanlar arasında çox yayılmış xəstəliklərdən biri də qaraciyər öt xəstəlikləridir. Həmçinin helmintlər, mədə-bağırsaq xəstəlikləri, saç tökülməsi, bu kimi xəstəliklər bugün çox qlobal bir mövzudur. İnsanların ən çox şikayətləndiyi ağızda acılığın olması, quruluğun olması, üzlərində ləkələr olur, dəridə səpqilərin olması. Bu kimi hallarla həmin xəstəliklər özünü biruzə verə bilir. Qıdın yolması prosedurasında həmin lembriyozların təmizlənməsi, bütün parazitlərin təmizlənməsi, həmçinin dəri səpqilərinin azalması, dəridə olan ləkələrin azalmasında öd yolma prosedurunun çox önəmli yeri var. Bu bəlzəmlarda saç dökülməsi əleyhinədir, saç dibində olan qaşınmaları götürür, səpqini götürür, dəridə olan qızartıları götürür, kəpəyi götürür və yeni tüklər əmələ gətirir. Bu fitoçayla helmintlərin, qurtların, qaraciyərin ödün tam təmizlənməsində tam effektivdir və zərərsizdir. Ümumiyyətlə, orqanizmdə olan bütün toksiki maddələrin təmizlənməsində təbii vasitələrin əvəz olunmaz yeri var. Əziz tamaşaçılarımız, mən istəyirəm ki, bizimlə bərabər çıxış yolu ilə əməkdaşlıq edən hər bir kəsin buradan bayramını təbrik edim. Müqəddəs Ramazan bayramınız mübarək olsun. Xüsusilə mən Məlahət xanıma buradan səslənirəm. Məlahət xanım, hər zaman bizim yanımızda olmuşuz. Bayramınız mübarək olsun. Sizinlə bərabər Nərgiz Klinikasında çalışan bütün həkimlərin bayramını çıxış yolu komandası adından təbrik edirəm. Və Əlvan xanımı da buradan xüsusilə təbrik etmək istəyirəm. Bizim proqramımızda bizimlə bərabər olan həkimlərin bayramını təbrik edirəm. Və biraz öncə Anadolu Dövlət Universitetinə aid olan bir video çarxı izlədiniz. Anadolu Dövlət Universitetində çalışan bütün müəllimlərimizi Ramazan bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Xüsusilə Azərbaycan təmsilçiliyi üzrə nümayəndəmiz olan Azər müəllimi buradan təbrik etmək istəyirəm. Araz müəllimi təbrik edirəm ürəkdən və Türkiyədə Əskişəhərdə Anadolu Dövlət Universitetinin rektoru Professor Doktor Naci Gündoğanı da
Azərbaycanlılarımız məhz Lider Televiziyasının çıxış yolu komandası adından ürəkdən Ramazan bayramını təbrik edirəm. Hər zaman var olasız, hər zaman bizim Azərbaycanlı məzunlarımız Anadolu Dövlət Universitetində oxuyub bitirsinlər və dünyanın dörd bir tərəfində şərəflə Azərbaycanlı adını ucaltsınlar. Bir daha təbrik edirəm. Və mənim əzizlərim, əgər proqramımızda Cavanşir müəllim varsa, proqramımızda Firuzə xanım varsa, mütləq şəkildə biz onların mahnılarını dinləməliyik. Cavanşir müəllim bilirsiniz ki, uzun illərdir sənətdədir. Ümumiyyətlə, bu iki sənətkar 45 ildən artıqdır ki, səhnədədirlər. Bir səhnəni bölüşürlər və 22 ildir ki, biz onların duetlərinin şahidiyik. Özü də o duetlər ki, illərlə hit olublar, illərlə o duetlərlə o mahnıları səsləndirərək səhnəyə gələn insanlar olub. Və 12 ildir ki, bu insanlar Respublikanın əməkdar artisti fəxri adını daşıyırlar. Şərəfli addır. Hər zaman bax, belə zirvələrdə olasınız. Respublikasının dövlət sənətçisiyəm. Eyni zamanda Firuzə xanım. Bilirsiniz, dövlət sənətçisi olmaq bütün dünyada var. Elə bir, yəni qanun dünyanın hər yerində. Dövlət sənətçisi olmaq üçün gərək xalqına, dövlətinə, millətinə, torpağına sadiq olasan, elə xidmət eləyəsən ki, o ada layiq olasan. Biz 12 ildir Firuzə xanımla o ada layiqik və ömrümüzün sonuna qədər də öz sənətimizdə, xalqımızda, dövlətimizdə var olasınız. Bir mahnı dinləyək ona Cavanşir müəllim. Sizdən dinləyək mahnını indi. Olar mı?
Böyük milletimiz, devletimiz var. Kudretli ordumuz, əskərimiz var. Böyük milletimiz, devletimiz var. Kudretli ordumuz, əskərimiz var. Dərdlərdə yaşayan heydərimiz var. Onunla müstəqil oldu bu diyar. Dərdlərdə yaşayan heydərimiz var. Onunla müstəqil oldu bu diyar. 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 Teşekkür. Teşekkür. Teşekkürümü bildirəm sizə. Yavaşı müəllim. Doğrudan üç rəngli bayrağımız bizim üçün çox əzizdir. Çünki bu üç rəngli bayrağımızın bugün dövlətlər arasında dalğalanmasında bizim şəhidlərimizin qanı var. Bizim Qarabağ döyüşlərimizdə bu yolda şəhidlərimiz vətən uğrunda canından keçən oğullarımız var. Onlar heç vaxt unudulmur. Əgər bugün Azərbaycanımız varsa, biz bir ümummilli liderimiz Heydər Əliyevə, bir də bizim o şəhidlərimiz ki oldu, müstəqillik yolunda canlarından keçdilər. Bax, hər zaman onlara borçluyuq. Hər zaman borçluyuq. Və Simaq bəy, bilirəm ki, siz Azərbaycan dolusunuz. Mən ucadan niyə danışıram, əziz tamaşaçılarımız? Simaq bəy bir balaca yaxşı eşitmir. Ona görə mən ucadan danışmaq məcburiyyətindəyəm. Simaq bəy uzun illərdir dediyim kimi İsraildə, Almaniyada yaşayır və Azərbaycan ədəbiyyatını ivrit dilində, ingilis dilində, alman dilində antologiya olaraq çap etdirib Avropada yayan bir insandır. Bu, asan bir məsələ deyil. Bu, illərin zəhmətidir və Simaq bəyin gözləri də çox zəif görür. Onun 80 yaşı, 80 yaş oldu, düzdür mü? 80 yaşı ötən oldu, düzdür? Keçən il oldu 80 yaş və mədəniyyətimizin, Azərbaycan mədəniyyətinin çiçəklənməsində xüsusi işlərinə görə cənab prezidentimiz tərəfindən Simaq bəyə fəxri diplom da verildi, düzdür mü? Biz də öz adımızdan təbrik edirik. Bugün də yazıb yaradırsınız mı Almaniyada? Mütləq yaradıram. Çünki mən yazmasam dayana bilmirəm. Əgər qələm əlindən qoyanda bir gün, iki gün yazmasam, özümü çox narahat hiss edirəm. Ona görə mən həmişə yazıram. Mən elə bir gündəyəm, Azərbaycanda indi gəlib çıxmışam. Azərbaycanda bayramdır. Bayram bayrama qarşı. Silahlı qüvvələrimizin demək bayramıdır bugün. Eyni zamanda bizim demək müqəddəs Ramazan bayramı. Ramazan bayramımızdır. Mən buradan bütün demək dünyada 50 milyondan artıq Azərbaycanlılar yaşayırıq. Onlara öz salamımı göndərirəm. Eyni zamanda gələndə Mühür şəhərində yaşayan Azərbaycanlıların salamını da sizə yetirirəm. Eşq olsun Azərbaycan silahlı qüvvələrinə. Bizim silahlı qüvvələrimiz çox qüvvətli ordumuz var. Mən demək olar ki, Qarabağ hadisələrinə 20-dən artıq şeirlər yazmışam. Həm uşaqlar üçün, həm də böyüklər üçün. Allah var eləsin sizi. Sağ olun. Bu şeirlər mənim kitablarımda var hamısı. Sizin 6 cilddən ibarət kitablarınızı ötənin çıxartdılar, düzdür mü? Yazıçılar Birliyində. Dördü çıxıbdır, hələ dördü çıxıbdır. Simaq bəy, deyin görüm, sizin bir yaxşı bir xanım xatın da bacınız var. Bacı indi Almaniyadadır, İsraildədir, yoxsa aradadır? Yox, o günəndən Gəncə şəhərindədir. Gəncədədir, izləyin bizi. Bəli, mən onları buradan salamlayıram və mənim Mühür şəhərində olan
Ailə, mən öz... Münxəndə. Bəli, Münxəndə salam. Onda gəlin biz də salamlarımızı yetirək. Buradan Almaniya salamlarımızı yetirək. Bilirsiniz ki, Lider televiziyası bütün dünyada yayımlanır və hal-hazırda Münxəndə Simax Şeydanın ailə üzvləri var. Bilirəm ki, bizi izləyirlər. Çünki dəfələrlə Simax bəy mənim proqramlarımın, bundan öncəki proqramlarımın qonağı olub. Hər birinizi Bakıdan salamlayıram və elə sizə də deyirəm, baxmayın ki, Simax bəy yəhudidir, amma əsl azərbaycanlıdır. Onların da hər biri Ramazan bayramı münasibətilə ürəkdən təbrik edirəm. Təşəkkür edirəm sizə. Təbrikləriniz varsa, buyurun. Buyurun. Var, əlbəttə var. Belə bir gündə insanın bütün toxumaları, əzaları cuşa gəlir. Bu gözəl gün üçün burada əyləşən dəyərli insanların hər birini salamlayıram. Hər bir kəs öz ölkəsində fərq etməz kimdir. Yaşayırsa, o vətənin daşı olmalıdır. Və hər bir kəs öz öhdəsinə düşən vəzifəni layiqincə yerinə yetirəcəksə, o vətənə ən böyük xidmətini göstərmiş olması deməkdir. Cavanşir müəllimin gözəl bir repertuarından bu Azərbaycan mahnısını dinlədik və hamımız cuşa gəldik. Bilirsiniz, bu elə vətənə xidmətdir. Əgər bir jurnalist vətənli üçün, Azərbaycanı üçün nəsə bir şey yazırsa, o da onun səngərində xidmətidir. Və bizim bu dəyərli şairimiz hüdudlardan kənarda Azərbaycan ədəbiyyatı üçün hansısa xidmət edirsə, bu da əsgərdir. Bilirsiniz, bu gözəl gündə, bu özəl gündə bir araya toplaşırıq və hər birimizin qəlbimizdə eyni arzu döyünür. Azərbaycanımızı bütöv görmək, Qarabağımızın hər bir guşəsini özümüz görmək, özümüz gəzmək arzusu ilə yaşayırıq və aprel döyüşləri bir daha sübut etdi ki, biz buna qadirik. Yetər ki, bizə bir an kifayətdir ki, biz onu həyata keçirdə bilək. Bilirsiniz, Lider televiziyasının, Nurayinə xanım, çox dəyərli layihələri var və bu layihələr öz səviyyəsini, öz kütləsini ətrafına yığır. Siz də eyni zamanda, mən bilirəm ki, Azərbaycançılıq üçün bugünə qədər etdiyiniz bütün xidmətlərin başında Azərbaycançılıq dayanır. Mən Nurayinə xanımı uzun illərdir tanıyıram və onun hər bir sözündə, hər bir kəlməsində hansı meyarın dayandığını çox gözəl bilirəm. Eyni zamanda Nurayinə xanım iki əsgər anasıdır. Azərbaycana iki gözəl övlad əsgər böyüdür və gələn ay daha bir əsgəri yola salacaq əsgərliyə. Və Nurayinə xanım həm ön cəbhədə, həm arxa cəbhədə layiqincə vuruşan bir xanımdır. Və bilirsiniz, layihələrdən söz açdım, Lider televiziyasının əsgər andı verilişi var və bu veriliş xüsusi bir buraxılış etdi. Aparıcıları cəbhədə bir əsgərin yaşadığı bir günü yaşatdı. İnanılmaz çətin, Nurayinə, inanılmaz həm də həyəcanlı və həm də qürur verici bir hisslər idi. Biz əməli başlı mina axtardıq, əməli başlı biz süni minalar partladı və biz yıxıldıq və o ağırlığı çəkmək, yaşamaq, bilirsiniz, çətin yol gedirik Nurayinə və yol səni ölümə aparır. Və biz elə aparıcılarla mübadilə, fikir mübadiləsi aparanda bir-birimizə dedik ki, biz düşünün ki, real həyatda yaşayıq və bu yolu gedirik və bu yol səni ölümə aparır. Sən hər an ölə bilərsən, nə uğrunda? Niyə ölürsən? Vətən uğrunda. Bilirsiniz, bu hissi yaşamağın özü inanılmaz möhtəşəm bir hissdir. Və bir çox xalqlar var dünyada, bizim gözəl müəllimimiz bunu bilir. Amma çox xalqa nəsib olmur torpaq olsun, çox xalqa nəsib olmur onun dili olsun, ərazisi olsun. Bilirsiniz, bunun üçün biz çox xoşbəxtik və mən əminəm ki, bayraq olsun, bəli, və bizim bayrağımız bütün dünyada tanınır. Möhtəşəm layihələrə biz ev sahibliyi edirik və Azərbaycan deyəndə artıq imza kimi bəlliyik, himnimiz səslənir. Bundan gözəl nə ola bilər bir insan üçün, bir vətəndaş üçün nə ola bilər? Bax, bu mənada mən hər bir kəsi, Azərbaycanlı deyilən hər bir kəsi mən ürəkdən alqışlayıram, salamlayıram və bu gözəl gün üçün təbrik edirəm. Silahlı qüvvələrimiz var olsun, ordumuz var olsun və mən əminəm ki, ordumuz bundan da böyük işlər görəcək və biz mütləq qələbəni qeyd edəcəyik. Və bir yansa toxunmaq istəyirəm. Qələbəni bu kürsüdə mən deməliyəm. Nurayinə, aparıcı çayımızı danışmaqdan başqa bizim peşəmiz yoxdur. Və Fəxriyə xanım, siz elə gözəl danışırsınız, elə gözəl izah edirsiniz. Mən ləzzət alıram, həm də köyrəlirəm. Nəyə görə? Çünki orduya güvənirik, belə rahat. Bəli, oxuyuruq, çalırıq, oxuyuruq, deyirik, gülürük.
cənab prezidentimizə güvənirik. Çünki Azərbaycan xalqının müqəddəratı etibarlı əllərdədir. Bəli. Ona görə. Cavanşir müəllim, mən ordudan isti-isti gələn adam olaraq. İsti-isti məlumatları sizə çatdırım ki, reklamlarımız var, eləmi? Yox, bunu mütləq deməliyəm, fikir yayına bilər. Ordudan biz gəldik və əskərlərin orada yedikləri yeməkdən yedik, onların çörəklərini kəsdik. Və inanın ki, ordumuz o qədər qüdrətli bir ordudur ki, bu orduyla hər bir işi görmək olar. Ardı isə reklamlardan sonra. Sultanı Ramazan ayında Tanrı kapıları yüzümüze tay batay aç. Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Davam edirik mənim əzizlərim, hörmətli xanımlarımız. Bax, bu günlərdə əgər daha da gözəl görmək istəyirsinizsə, Nərgiz Klinikasına müraciət edə bilərsiniz. Biraz öncə ekranlarda gördüyünüz kosmetoloq həkim Günel xanıma müraciət edir Nərgiz Klinikasında və elə bu günlərdə xüsusi endirimlər var xanımlarımız üçün bayramla əlaqədar. Siz də bu endirimlərdən istifadə edin, gözəlliyinizə gözəllik qatın. Və əgər Ramazan süfrələrinizdə ailə üzvlərinizlə, dolmalarınızla, əzizlərinizlə hansı çaydan içib süfrə ətrafında gözəl-gözəl söhbət edə bilərsiniz, sözsüz ki, bu təbii və qatqısız olan Lənkəran çayı Feodor çaylarıdır. Baxın, bizim də masamızın üzərində bu Lənkəran çayının müxtəlif növləri var. Qızıl buket var, mərcan var, əla növ, buket super, çayrut var birinci növ, premium, ekstra. Bax, bütün bunlar
Tüado çaylarının növləridir ki, hər biriniz istifadə edə bilərsiniz. Tüado çayları Lənkəranda becərilən bir çaydır. Tam təbii üsullarla becərilir, yetişdirilir və dərilir. Və bu çayın o dəm alanda ətri, dadı, rəngi niyə özününküdür, niyə təbiidir? Çünki çayın soluqdurma prosesi ki gedir, bax o prosesdə də Lənkəranda bu çayı təbii yolla soluqdururlar. Nəmliyini də saxlayır, ətrini də saxlayır, hətta o rəngini də saxlayır. Heç bir kimyəvi qatqıdan istifadə olunmur. Tamamilə təbii Azərbaycan çayıdır. Mən təşəkkürümü bildirmək istəyirəm və bayramlarını təbrik etmək istəyirəm. Xüsusilə Mir İsmail Hüseynovu və Əsəd Nəsirovu və Tüado çayları üzərində zəhmət çəkən Lənkəranlıları, Lənkərandakı o çay plantasiyasında çalışan bütün əməkçilərimizi bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Və mənim əzizlərim, biz dostlarımızı da bu ara yaddan çıxarmamalıyıq. Bizim dostlarımız arasında Ariva Mebel Mərkəzi də var. Mən sizi də ürəkdən təbrik edirəm. Səyyad bəy hal-hazırda bizi izləyirsinizsə, bayramınız mübarək olsun. Xüsusilə Röya xanımı təbrik etmək istəyirəm. Bizimlə bərabər oldunuz, bizimlə dostluq etdiniz, əməkdaşlıq etdiniz. Hər zaman dostluqda olasınız, dostluqdan əskik olmayasınız. Bayramımız bir daha söyləyirəm, mübarəkdir. Və bugün proqramımızda Fərid bəy iştirak edir. Mən istəyirəm onu dinləyək, onun təbriklərini alaq. Buyurun, müəllim. Üçüncü Nurəllə xanım, uzun müddətdir çalışıb fəaliyyət göstərdiyiniz, örtəyə gətirdiyiniz çıxış yolu komandasını və sizi qarşıdan gələn bayram münasibəti təbrik edirəm. Gün o gün olsun, gələn il bu vaxt bir neçə illər sonra sizin verilişləri çox fərəh hissi ilə izləyək və arzusunda olaq. İnşallah bu belədir də. Təşəkkür edirəm. İlk öncə təbriklər keçmək istəyirəm. Nəinki Azərbaycan sərhədləri çərçivəsində yaşayan vətəndaşlarımızı, artıq sayı 60 milyona çatan dünya Azərbaycanlıları silahlı qüvvəsini təbrik edirəm. Dünənlər deyərdim, aprel döyüşləri artıq göstərdi ki, Azərbaycan adını eşidən, ürəyi Azərbaycanla döyünən hər bir vətəndaş torpaqlarımızın azadlığında mübarizə aparmağa hazırdır. Gün o gün olsun, biz torpaqlarımız uğrunda şəhid olmağı yox, torpağımıza göz dikənləri şəhid etmək arzusu ilə oraya gedək. Allah şəhid olmayacaq. Allah bu günləri qismət eləsin. Biz onları canından keçməyə məcbur edək. Sonda isə bütün dünya müsəlmanlarının müqəddəs bayramını təbrik edirəm. Allah hər kəsin oruz namazını qəbul eləsin. Amin. Tutulan oruzlar, qılınan namazlar dövlətimizə kömək olsun. Amin. İlk öncə dövlətimiz, dövlətimiz var olsun, biz onsuz da var olacaq. Təşəkkür. Allah bu günləri bizə çox görməsin. Suveren, firavan, müstəqil yaşayaq. Və dünyada lider kimi inkişaf edək. Təşəkkürümü bildirirəm. Var olasınız. Var olasınız. Və bu arada mənim əzizlərim, yəqin ki, Firuzə xanımın səsini dinləmək istəyərsiniz. Çünki mən istəyirəm.
xanım, minnətdarlığımı bildirirəm. Bəli. Firuzə xanım ifa elədi, əvvəla çox gözəl mahnıdır, çox gözəl mahnıdır. Mən Firuzə xanım ifa edir, bir adıma bir şey düşdü. Bu yaxınlarda qonaqlar gəlmişdi Ərəb ölkələrindən. Gedəndə bunları yola salırdıq. Gördüm ki, zəmbilləri çox ağırdır, Elçin müəllim. Nə aparırdı? Dedim, nə aparırsınız? Dedim, meyvə tərəvəzi aparır, bir də ət aparır. Buranın qoyunu quzusu datdırır. Aha. Dedim, buranın insanları da şirindir. Yəni, bax, biz belə ölkədə yaşayırız. İndi bir 10 ildən, 15 ildən sonra görəcəksiniz Azərbaycan nə olur. Allahın i̇nşallah, dostu. İnşallah. Elçin müəllim, buyurun, sizi dinləyək. Təbriklərinizi eşitmək istəyirik. Azərbaycan xalqının silahlı qüvvələr günü münasibəti ilə təbrik edirəm. Ramazan bayramı münasibəti ilə bütün oruç tutanların oruçları qəbul olsun. Onları təbrik edirəm. Namazları qəbul olsun. Nə niyyətə tutublarsa. Amin. Ordumuz da ki, belə deyək də, özüm də hərbi xidmətdə olmuşam. Ailəlikcəm, biz yəqin ki, bilirsiniz ki, biz də Zəngilanlanırıq. Yəni, Qarabağ zonasından işğal altındadır hal-hazırda torpaqlarımız. O döyüşü, o belə deyək, müharibəni yaşamışıq, necə keçmişik, yəni o müharibənin içində o, şəxsən mən olmuşam, mənim qardaşlarım 5 il yarım hərbi xidmətdə olublar, necə deyərlər, bu əsir düşənlərimiz olub, bu döyüşləri biz əl yalın da olsaq döyüşmüşük. Yəni biz bugünkü gündə təbii ki, Ali Baş Komandanın əmrini gözləyirik ki, bu dəqiqə gedək, belə əl yalın da olsa gedək biz torpaqlarımızı azad eləməyə. İnşallah, mən gələn il, növbəti il demirəm, bir neçə gündən sonra elə Zəngilanda, Qarabağda, bütün işğal olmuş rayonlarımızda bu verilişi orada çəkilişini eləyək. Elçin müəllim, bu döyüşlərində bəli. Böyük dövlətlər marağı var. Qaçmasaydılar, elə düz gedirdik, ora gedir. Bəli. Hara qədər lazımdır, ora gedir. Allah qoysa, o da olacaq. İnşallah. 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 Və əziz tamaşaçılarımız, bu günlərdə biz çıxış yolu olaraq, çıxış yolu komandası olaraq Ümid Yeri uşaq sığınacağında qonaq olduq. Bilirsiniz ki, belə deyim, Nigar xanım bizim artıq ürək dostumuza çevrilib. Əgər çıxış yoluna bir uşaq gəlirsə, bir müraciət edən olursa, mən gözü yumulu o dəqiqə deyirəm ki, bunu Nigar xanımın o evinə, o ailəsinə, o qucağına, o qoynuna apara bilərik. O qədər isti bir yuvadır ki, o Ümid Yeri. Yəni, gedənlər bilirlər, getməyənlərə də məsləhət görərdim ki, bir dəfə də olsun ömrünüzdə o Ümid Yerinin qapısını açın, içəri girin. O qapıdan içəri girəndə ora tamam bir başqa aləmdir, başqa bir dünyadır. Orada insanın ab-havası dəyişir, orada insan insan olduğunu düşünür və orada təzadlı fikirlər olur. Bilmirsən, gözü yaşlı uşaqlara baxasan, bilmirsən, sevinəsən, belə deyim də insan özü kimi olmur orada. Çevrilirsən, gözünün yaşını silirsən, çevrilirsən, uşaqların üzünə gülməlisən. Biz də ora getdik, Elçin müəllimlə bərabər getdik, Fərid müəllimlə bərabər getdik və bizimlə bərabər İlxan müəllim də vardı. İlxan müəllim də dəfələrlə proqramımızın qonağı olub. Mən onun da bayramını təbrik etmək istəyirəm. İlxan müəllim də Azərbaycanın gənc professorlarındandır. İqtisadiyyat Universitetinin müəllibidir və iqtisadiyyat üzrə fəlsəfə doktorudur. İlxan müəllim, təşəkkürümü bildirirəm ki, bax bu günlərdə bizimlə bərabər siz də orada oldunuz. Dürdanə xanım vardı, o da bizimlə bərabər idi. Dəniz həmişə bizimlə bərabər. Bax belə yerlərə getdiyinə görə mən dənizi sevirəm. Sənəti bir başqadır, amma dənizin bax belə ürəyinə görə mən dənizi sevirəm. Bərabər orada olduq və bizimlə bərabər Nur Studio, mən hər zamanki sizə söyləyirəm, Nur Studio, Xəyalə xanım, Sevinç xanım, Könül xanım, bax onlar da bizimlə bərabər getdilər. Gəlin sujeti izləyək, görək orada nələr baş verdi.
Allah sizdən razı olsun Nigar xanım. Bu ümid yeri uşaq sığınacağını yaratdığınıza görə və Dəniz xanım, o gün siz bizim proqramdaydınız, yadınızdadır, bir uşaq gətirmişdim mən. Bəli, Nuray xanım, biz orada ona şahid olduq. Təhminəni. Əyləşən bütün xanımları, bəyləri salamlayıram, bizə baxan dostları, Azərbaycan xalqını ürəkdən bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Mən də təbii ki, onsuz da əyləşən bəylər, xanımlar, əməkdar artistlərimiz söylədi. Mən də onların təbriklərinə qoşuluram. Çıxış yolu komandası adından bizə baxan bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bir daha bayramınız mübarək olsun. Və sizlərə dərin təşəkkürümü bildirirəm ki, doğrudan hər zaman, hər yerdə hər kəsə dəstəksiz. Nurayna xanım, Elçin bəy, lider kanalı. Doğrudan rəhbərliyə dərin təşəkkür edirəm. Var olasın. Lider həmişə lider də. Dediyim kimi, o uşağı ki biz küçədən tapmışdıq, Təhmin adında bir qızdı. Elçin müəllimlə bərabər onu gətirdik. Biz müraciət etdik, yəni orqanlara da müraciət etdik, televiziya vasitəsilə də söylədik. Amma uşağın valideynləri gəlib çıxmadılar. Bilmirəm, bəlkə indən sonra gəlib çıxacaqlar. Amma biz ora gedəndə, nəsə uşağı yerləşdirdik ümid yerinə. Biz ora dünən gedəndə, siz təsəvvür edirsiniz, o uşaqların içindən ayrıldı, qaçdı mənim üstümə, məni qucaqladı. Məni öz sahibi kimi bildi də, qaçdı məni qucaqladı. Mən də elə ilk sözüm gördüm, qəşəng çimizdiriblər, yəni rəngi açılıb uşağın belə, əyni başı təmizdir, dəyişiblər. Bax bu qızdır, baxın. Hə, qızdır. Dedim ki, təhminə necədir? İlk olaraq söylədim ki, təhminə yerin necədir? Yaxşıdır mı? Dedi, çox yaxşıdır. Dedim, getmək istəyirsən evinizə? Dedi, yox, getmək istəmirəm. Nə bilim, mən o analara, o atalara nə deyim bilmirəm. Nuranə xanım, Nur studiyasına sonsuz təşəkkürümü bildirirəm. Xəyalə xanımın o qədər gözəl ürəyi var ki... Xadırlar verə bilərsiniz. Və Xəyalə xanımın çox böyük ürəyi var istənilən mövzuda. Və mən bir söz deyim, səhər-səhər Xəyalə xanımın yanına biz gedəndə, yəni mən gedəndə Xəyalə xanım dedi ki, orada bir uşaq var idi. Saçını düzəldəndən sonra dedi ki, başıma A hərfi yaz. Mən də soruşdum Xəyalədən ki, niyə A? Xəyalə deyir, mən də uşaqdan soruşdum ki, niyə A hərfi yazım? Dedi ki, A ana sözüdür. Təsəvvür edirsiniz. Təsəvvür edirsiniz. Bugün səhər-səhər mənim bütün günüm onun o ana sözünə kökləndi. Bildiniz nədən getdi söhbət? Uşaq deyir ki, saçıma A hərfi yaz. A hərfi yaz və A ana deməkdir. Bilirsiniz, bu dəhşət bir şeydir. Və tarixdə çox nadir üst-üstə düşür ki, Ramazan bayramı ilə Silahlı Qüvvələr bayramının sırf üst-üstə düşməsi 100 ildə bir olan bir hadisədir. Və bunda mən mistik məna Cavanşir müəllim görürəm. Bilirsiniz, müqəddəs hisslərin bir araya toplandığı gündür. Və Ramazan bayramında bütün ülvi hisslər dilə gəlir. Yaşlılar, xəstələr yoxlanır, kimsəsizlər yoxlanır. Və açılmayan qapılar açılır və biz arzu edək ki, ordumuzdan danışdıq, quruculuqdan danışdıq, mükəmməl vətəndaşı olan vətən yalnız yaşaya bilər. Bu vətəndaşlar yarımçıq vətəndaşlardır. Bunların formalaşması bir cəmiyyətin ünsürləridir bunlar. Bilirsiniz, bunların formalaşması üçün ümumi cəmiyyət yığılmalıdır və hər kəs öz köməyini əsirgəməməlidir. Baxın, Xəyalə xanımı biz görürük, Könül xanımı görürük. Xəyalə xanımın dinli, imanlı bir xanımdır və onun ürəyində sözün əsl mənasında mərhəmət hissi var. Bu, onun öhdəsinə düşən bir iş idi, o gördü. Və ki, hansı xanım söylədiniz ümid yerinin rəhbəri? Nigar xanım. Nigar xanım. O, öz öhdəsinə düşən bir işi gördü. Və hər birimiz, mən çox üzr istəyirəm, vaxtın azlığından istifadə edərək çox qısa bir hədis danışacağım. Bir insan olur və çox pis insan olur, çox pis əməllər görür. Və o bilir ki, o pis insandır. Və eyni zamanda çox təmiz giyinməyi sevən bir adam olur. Yağışlı bir gündə yol gedərkən yıxılır. Və üstü batmasın deyə bir əlinin üstünə suya, çamura yıxılır. Və qalxır, istəmir əlini harasa silsin, üstü təmizdir və özü. Görür ki, bir körpə uşaq əyilib gölməçədə suyla oynayır. Və o palçıqlı əlini o uşağın başına çəkir. Və günlərin bir günü bu insan rəhmətə gedir, dünyasını dəyişir və o dünyada cənnətə düşür. Özü buna təəccüblənir ki, mən pis adamıydım, çox pis əməllər eləmişəm, amma necə oldu ki, mən cənnətə düşdüm? Ona qeybdən səs gəlir ki, sən o gölməçədə oynayan uşağın ürəyini sevindirdin, sən ona sığal çəkdin başına.
Bilirsiniz, bugün gözəl günlər yaşayırıq. Biz Ramazan bayramını yaşayırıq və məhz ayda bir dəfə qapılar açılır. Hər birimiz ürəkdən gözəl əməllər görək, yetim sevindirək, kimsəsizlərin ayağa durmasına, cəmiyyətə layiqli vətəndaş kimi yetişməsinə zəmin yaradaq və onun savabı da mütləq bizə qayıdacaq. Sözdür. Düzdür. Bəli. Düzdür. Xanım müəlliməyə də ötürəsiz. Buyurun Elçin müəllim. Qəbələdən olan Yaşar. Bəli. Yazdılar da biz Zirzəmidə yaşayırdı o. Binanın zirzəmisində demək olar ki, o borulardan sular axırdı onun üstünə, pis vəziyyətdə, acınacaqlı vəziyyətdə tarakanlar orada var idi, belə deyək, hörmüçəklər gəzirdi. Biz onun haqları tapdanmışdı, hüquqları. Biz onu bərpa elədik, yəni təbii ki, çıxış yolu komandası olaraq. Və hüquq müdafiə bürosu olaraq. Bəli, bunu onun alınan torpağın geri qaytardı, ona kompensasiya ödəndi. Bugünkü gündə o artıq özünə ev tikdirir. Bugün gəlib çata bilmədi verilişimizə. Gələn proqramımıza yəni, gələr, onlar, görmək istəyirəm yaşadır. Bugünkü gündə özlərinə torpaq da aldılar, evdə tikirlər, daşı, qumu, hər bir şey yerində. Təbii ki, biz bir neçə nəfərə çıxış yolu komandasının xətti ilə, belə deyək də, dəstəyi ilə evlər, ev alıb vermişik, ev tikdirmişik. Bu da bizim bugünkü günə Ramazan bayramı münasibəti ilə olan onlara hədiyyəmiz olsun. Əla. Bu arada mənim yenə təbriklərim var. Bilirsiniz ki, bizi Azərbaycanımızın dörd bir tərəfindən izləyən daimi tamaşaçılarımız var və bu tamaşaçılarımız arasında Naxçıvan Muxtar Respublikasından da bizi izləyənlər var. Mən şəxsən bir neçə nəfərin adını çəkmək istəyirəm. Naxçıvan Muxtar Respublikasından müasir məkan, Naxçıvan ət və ət məhsulları. Ziyafəddin müəllimi buradan ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun. Daha sonra Darı Dağ suları. Naxçıvanımıza, buradan Culfamıza salamlarımı yetirirəm və Seyfəddin müəllim sizi bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Daha sonra dekor qrupa, dekor qrup da bilirsiniz ki, Naxçıvan Muxtar Respublikamızın istehsalı olaraq bir mebel materialıdır ki, bugün Azərbaycan hüdudlarından kənarda da satışına başlanılıb. Ələddin müəllim sizi və ətrafınızda olan dekor qrupda çalışan bütün işçilərinizi ürəkdən təbrik edirəm. Belə deyim də, təkcə Naxçıvanımıza yox, Azərbaycanımızın dörd bir tərəfində yaşayan, yaradan, Azərbaycan vətəndaşı olmağı ilə fəxr edən hər bir insanımızı bayram münasibəti ilə təbrik edirəm. Bu arada mən Milana Hospitalda, onu da bilmərəm, Milana Hospitalda uzun müddət bizimlə bərabər çalışıb, Milana Hospitalının rəhbəri Xuraman xanımı ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun və Milana Hospitalda çalışan, fəaliyyət göstərən bütün həkimlərimizi ürəkdən təbrik edirəm. Min bir gecə ailəvi istirahət və əyləncə mərkəzini də unutmaq olmaz. Həftə sonları mənim əzizlərim, doğmalarınızla, yaxınlarınızla bax bu məkanda min bir gecədə gözəl saatlar, dəqiqələr keçirdə bilərsiniz. Rəşad müəllim sizi və Hacı Vasifi ürəkdən bu Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Miray Psixoloji Mərkəzi, Ayşən xanım sizi, ətrafınızda olan bütün insanları bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Hər birinizi, hər birinizi və baxın, Fəxriyə xanım çox gözəl sözlər söylədi. Doğrudan da çıxış yolu proqramının amalı nə olub? İlk açıldığı gündən bugünə qədər insanların ürəyində bir-birinə mərhəmət toxumu əkmək, bir-birimizin əlindən tutmaq, yetimin başına sığal çəkmək, əylənin əlindən tutub qaldırmaq, bir kasıba sahib çıxmaq, birinin işi dardadırsa onun yanına qaçmaq və bu yolda çıxış yolu komandası tək olmuyor. Bizimlə bərabər bizim dəyərli, mən niyə dəyərli deyirəm? O insanlar sözün əsl mənasında dəyərlidirlər. Çünki neçə aylar boyunca bizimlə bərabər oldular. Azərbaycanın rayonlarına çəkilişlərə getdilər, gəldilər, əziyyət çəkdilər. Kimlərlərsə hətta üzgöz oldular, hə Elçin müəllim? Bizə görə üzgöz oldular. Bax, bu insanlar doğrudan da mənim gözümdə dəyərli insanlardılar. Onların hər birinə təşəkkür edirəm. Hər birini şəxsən və ailəsini bayram münasibəti ilə təbrik edirəm. Bizim hər zaman yanımızda olan Ulduz 3000 taksi xidmətini, bütün əməkdaşlarını, operatorlarını, sürücülərini bayram münasibəti ilə təbrik edirəm. Xüsusilə Nicat bəy, sizi təbrik edirəm. Və şəhərimizin ən gözəl istirahət və əyləncə mərkəzi olan Oazisin rəhbərliyinə, əməkdaşlarına, işçilərinə də bu bayram günlərində ruziniz, bərəkətiniz bol olsun söyləyirəm. Ey, mən danışsam təbriklərim çox olacaq, amma istəyirəm bu arada siz də təbrik edəsiniz. Buyurun.
Çox sağ olun, çox sağ olun. Mənim də təbrikim var. Bizim Rusiyadan qonağımız gəlib. İndi bizi efir qarşısında oturub mənə baxır. Bu dəqiqə bu verişə baxır. Dedim ki, o verişə gedirəm. İntiqam müəllim Zeynalov. Allah onu canı sağ eləsin. Allah ona can sağlığı versin. Qonaq gəlib burada istirahət eləyir. Lap yaxşı. Bəli, xoş gəlib, səfa gətirib. Təşəkkür edirəm sizə. Mən də tüm xalqımı təbrik eləyirəm. Başda prezidentimiz İlham Əliyev cənablarını. Mehriban xanımı öpürəm, bağrıma basıram. Bayramlarını təbrik eləyirəm. Alqışlar. Təşəkkür edirəm. Mahnımızla proqramımızı sonlandırırıq. Mənim əziz tamaşaçılarım, bizim bayram günlərimiz davam edəcək. Nərman dayı, sabah sizlə başlayacağım. Əzizim bağlanmasın, ürəklər dağlanmasın. Qardaş vətəni qoru, analar ağlamasın. Əzizim bağlanmasın, ürəklər dağlanmasın. Qardaş vətəni qoru, analar ağlamasın. Əzizim aydan gələr, su axıb çaydan gələr, birləşib biz bir olsaq, düşmənə bəla gələr, əzizim aydan gələr.